Ötən ilin oktyabrında İrandan Azərbaycana qaçaraq Azərbaycana sığınan İran vətəndaşının həyatı təhlükədədir. Bu barədə məlumatı hüquq müdafiəçisi Rüfət Səfərov özünün Facebook hesabında paylaşıb. Səfərov qeyd edib ki, Azərbaycan əsilli İran vətəndaşı Puya Purhemetin Azərbaycan-İran Demokrat Partiyasının funksioneri olub. Əxlaq polisinin nəzarətində olarkən öldürülən Məhsə Əmini ilə bağlı 2022-ci ilin sentyabr 29-da Təbrizdə keçirilən etiraz aksiyasının təşkilatçılarından biri olub. Bu səbəbdən də o həbs edilib və işgəncələrə məruz qalıb. Azadlığa çıxdıqdan sonra isə yenidən xüsusi xidmət orqanlarının təqib və təzyiqi altında olub. O yenidən həbs olunmamaq üçün Azərbaycan-İran sərhədini qanunsuz keçib və Azərbaycan sərhədçilərinə təslim olub və Azərbaycan hökumətindən siyasi sığınacaq istəyib. Ancaq çox təəssüf ki, Puya yağışdan çıxıb yağmura düşüb. Belə ki, Azərbaycanda ona Cinayət Məcəlləsinin 318.1-ci maddəsi ilə cinayət açılıb və o həbs edilib. Dövlət Sərhəd Xidmətinin müstəntiqi Qeys Məmmədov Puyanı azadlığa buraxmaq qarşılığında 20 min dollar tələb edib. Beləliklə, bu sövdələşmə baş tutmur və Puya 3 aylıq həbsə məhkum edilərək bir saylı Bakı İstintaq Təcridxanasına göndərilir. Bir müddət sonra isə Füzuli rayon məhkəməsinin ittiham hökmü ilə Puya 3000 manat cərimə edilərək azadlığa buraxılır. Lakin prokuror protest verir və Puya Purhetəminin azadlıqdan məhrum edilməsini tələb edir. Apellyasiya instansiyası da 1-ci instansiya məhkəməsinin hökmünü qüvvədə saxlayır. Azadlığa çıxan Puya Dövlət Miqrasiya Xidmətinə müraciət edərək qaçqın statusu almağa cəhd edir, lakin ona imtina cavabı gəlir. Hazırda isə Puya Purhetəmi İran İslam Respublikasının Bakıdakı diplomatları tərəfindən təhdid edilir. Puya qorxur ki, əgər Azərbaycan tərəfi onu yenidən İrana deport etsə, onu orada edam edəcəklər. Bu səbəbdən də o, digər dövlətlərdən sığınacaq almaq üçün müraciət edib. Qeyd edək ki, Konstitusiyanın 70-ci maddəsinin tələbinə görə Azərbaycan Respublikası əcnəbilərə və vətəndaşlığı olmayan şəxslərə siyasi sığınacaq verir və siyasi əqidəsinə görə, habelə Azərbaycan Respublikasında cinayət sayılmayan əmələ görə təqib edilən şəxslərin başqa dövlətə verilməsinə yol verilmir. Ümumdünya İnsan Hüquqları Bəyannaməsinin 14-cü maddəsinə görə hər bir şəxs digər ölkələrdə təqibdən sığınacaq axtarmaq və bu sığınacaqdan istifadə etmək hüququna malikdir.